Salam, hər vaxtınız xeyir olsun. Hoş gördük sizləri. Qarşıdan yeni il gəlir, inşallah və sizlərin də istəyi ilə mənim də sizlərə söz verdiyim kimi yeni süfrəsi üçün ideyalar sizlərə təqdim etməyə çalışıram. Bu gün sizlərə yeni süfrəsində hazırlamaq üçün qardan adam formasında salat təqdim edəcəm. İstənilən salat tərkibindən istifadə etmək olar. Sadəcə bir nüansa fikir vermək lazımdır ki, tünd rəngli ərzaqlardan istifadə etməyək, çünki mümkün qədər ağçıq, yəni ağ rəngdə olmalıdır ki, biz qardan adamı düzəldə bilək. Sadə tərkibdən istifadə etmək olar. Məsələn, çünki mən bu gün götürdüm 3 ədəd yumurta, qaynadıb sirkədən keçirmişəm. 3 ədəd kartofu da sirkədən keçirmişəm, qaynadıb. 100 qram toyuq, döşətidir, filedi. 100 qramda Bu lumpayı da sirkədən keçitmişəm. Mayonez götürürük, bunları mayonezlə qatacağıq. E, qara zeytun, qırmızı biber və yerkökünü isə bəzəmləti üçün istifadə edəcəyik. İlk öncə, yəni duz istiot da öz yerində, onları halaca qeyd etməyə əlbəttə keçəcəyəm yoxdur. İlk öncə sirkədən keçirdiyim yumurta, kartof və xırda-xırda doğradığım fileni əlavə edirəm və bunları yaxşı-yaxşı mayonezləyib qarışdıracam. Fileni də gördünüz kimi çox xırda, sanki süt keçirən kəsər ölçüsündə doğramışam. Xırda-xırda didməkdə olar. Bütün əzəkləri bir-birinə qatıb mayonezlə yaxşıca qarışdıracağıq və duz istiotunu da qatacağıq. Zövqünüzə uyğun olaraq duz və istiotu əlavə edin və mayonez və yaxud ə, xama ilə sevirsinizsə xama ilə və yaxud da qarışdıraraq, yəni öz salat hazırladığınız qaydada bu içliyi hazırlayın. Sonra isə baxacağıq qardan adam formasını verməyə. Salatın tərkib hissələrini mayonezlə yaxşı-yaxşı qarışdırıb gördünüz kimi belə ağ rəngli, yəni çox açıq rəngli bir kütlə əldə etdik. İndi isə bununla ovcumuzun içərinə götürərək sanki qar topundan necə qardan adam düzəldiriksə o şəkildə əlimizin içində forma verərək qardan adamımızı düzəltməyə başlayıram. Yəni bunun ölçüsü istədiyiniz ölçüdə edə bilərsiniz. Böyük qabda böyük qardan adam formasını edə bilərsiniz və ya hətta kiçik qabda kiçik ölçüdə edə bilərsiniz. Bu, yəni zövqünüzdən və ə e, qonaqların sayından asılıdır. Təbii ki, istəsəniz 3 hissədən, istəsəniz 2 hissədən ibarət fərdan adam düzəldə bilərsiniz. Mən 3 hissədən ibarət düzəldəcəm. Yəni birinci iri, ə e, yumru forma elədim. İkinci biraz ondan balaca, üçüncü hissəsi isə təbii ki, baş hissəsi olacaq. nisə baş hissəsini də düzəldim. Bundan sonra isə artıq qardan adamın geyiminini və üstünü hazırlayacağım. Bu şəkildə formalaştırdım qardan adamı. İndi isə göstərdiyim ərzaqlardan qardan adamın gözlərini, paltar düymələrini, burun və qapağını düzəldəcəm. Qara zeytunları halqa şəklində doğranaraq belə düymə olaraq istifadə edirik. Çox sadədir. Rusiyada evdə, əgər övladlarınız varsa, onları da sevindirəcək. İstədiyiniz tərkibdə salat hazırlayaraq Belə qardan adam forması verə bilərsiniz. Papağını qırmızı bibərdən hazırlamaq olar bu şəkildə. Desək gözlərini xırda zeytun parçalarından qoyaq. Deyinə gözləri də hazırdır desəm burnu üçün də bir yekökündən belə bir listək kesərək hazırladım. İstəsək bu şəkildə boynuna şarfta qoya bilərik qırmızı bibərdən və üzünə də təbəssüm şəklində belə qırmızı biberdən gülən üzdə düzəldə bilərik bu şəkildə. Qolları üçün isə istəsəniz eyni salatın formasından da qoya bilərik qolları və yaxud da iri göyərti parçalarından qol düzəldə bilərik. Mən istəyirəm qollarını da salatın qalıq hissəsindən hazırlayım. Siz öz zövqünüzə görə qollarını da düzəldə bilərsiniz. Beləliklə əzizlərim, qardan adam formasında salatım hazırdır. Hazırlayandan sonra pendiri sürtkəcdən keçirərək qar formasına da qardan adamın aşağı hissəsinə belə forma vermək olar. Siz də hazırlayın yeni süfrəniz üçün. Bəki sizin üçün də ideya ideya olarsa da köməyim də yar uşaqlarınızı, ailə üzvlərinizi, qohumlarınızı sevindirərsiniz. Bu gün isə məndən bu qədər. Yeni reseptlərlə yenidən qarşınızda olacağam. Sağ olun, gələn görüşlərədək.